Qoç bürcü. Çoxlu yeni ideyalarınız olacaq. Onları dərhal həyata keçirə biləcəyiniz ehtimalı azdır, amma yenə də onları əvvəlcədən silməyin. Gün ailə üzvləri və ya yaxın dostlarla vacib məsələləri müzakirə etmək üçün mükəmməldir. Uzun müddətdir davam edən fikir ayrılıqlarını həll edəcək, maraqlı fikir mübadiləsi aparacaq və intim şeyləri paylaşacaqsınız. Yeni tanışlıqlar da böyük ehtimaldır, lakin onların dostluq və ya romantik münasibətlərin inkişafına gətirib çıxaracağı sizdən asılı olacaq. Axşama doğru ev işlərinə xüsusi diqqət yetirməli olacaqsınız, lakin bu çox da yorucu olmayacaq. Bundan əlavə, ətrafınızdakılar bütün işlərinizdə həvəslə iştirak edəcəklər. Buğa bürcü. Gün vacib işlərə və məsuliyyətli söhbətlərə başlamaq üçün çox uyğun deyil. Səhər ev işləri ilə məşğul olmaq daha yaxşı olardı, xüsusən də onların çoxu olacaq. Ailə üzvləri işlərinizə qarışmağa cəhd edə bilər və bu, xüsusilə xoşunuza gəlməyəcək. Bununla belə, yaxınlarınızla mübahisə etməməlisiniz. Onların enerjisini düzgün istiqamətə yönəltməyə çalışın. Bir çox buğalar emosiyaların öhdəsindən gəlməkdə çətinlik çəkəcək və başqalarına qarşı əsəbilik nümayiş etdirməyəcəklər. Axşam istirahət etmək və dincəlmək üçün özünüzlə tək keçməlisiniz. Əkizlər bürcü. İlham və emosional yüksəliş bu günü parlaq və uğurlu edəcək. Əgər siz çoxdan özünüzü yeni bir işdə sınamaq istəyirdinizsə, indi düşüncədən aktiv fəaliyyətə keçməyin vaxtıdır. Bir çox əkizlər tezliklə yaxşı pul qazanmağa kömək edəcək bir şey öyrənəcəklər. Özünə inam kiçik uğursuzluqların öhdəsindən gəlməyə imkan verəcək. Çox vaxt hətta onları fərq etməyəcəksiniz. Sevdiklərinizlə səmimi söhbətlər üçün əla vaxtdır. Bir-birinizi asanlıqla başa düşəcək, çoxdankı ziddiyyətlərə aydınlıq gətirəcək və münasibətlərinizi gücləndirəcəksiniz. Kütləvi yerə çıxmaq da böyük zövq verəcək. Xərçəng bürcü. Gün çox rahat başlamayacaq. Məişət problemləri sizə özlərini xatırladacaq və onları həll etməyi uzun müddət təxirə salmamalısınız. Bir çox xərçənglər üçün hətta yaxın adamlarla ortaq dil tapmaq çətin olacaq, lakin çox zərurət olmadıqca mübahisələrə qarışmasanız, hər şey düzələcək. Alış-veriş və digər böyük xərclər üçün ən yaxşı vaxt deyil. Günün ikinci yarısı daha əlverişli olacaq. Tezliklə bir çox məsələlərdə sizə kömək edəcək insanlarla tanış olmaq fürsəti yaranacaq. Əgər sizə maraqlı iş təklifi gəlirsə, onu uzatmadan qəbul etmək daha yaxşıdır. Şir bürcü. Gün ərzində sakit və balanslı olacaqsınız. Bu, qarşılaşdığınız bütün problemləri həll etməyə kömək edəcək. Bir çox şirlər faydalı insanlarla münasibət quracaqlar. Bütün planlaşdırılan işlərin öhdəsindən gələcək, ailə üzvlərinizlə vaxt keçirə, yaxşı istirahət edə biləcəksiniz. Yaşlı qohumların məsləhətlərinə qulaq asmaq zərər verməz, sizə faydalı fikirlər verəcəklər. Axşam yaxınlarınıza və ya dostlarınıza kömək etmək üçün əlverişlidir və iştirakınız gələcək münasibətlərə yaxşı təsir edəcək. Qız bürcü. Ən asan gün deyil, xüsusən də şəxsi münasibətlər üçün. Bir çox qız bürcü həddindən artıq sərtliyə və hətta sarkazma meyilli olacaq. Buna görə də yaxınlarınızdan birini incitmək ehtimalı yüksəkdir. Münasibətləri bərpa etmək kifayət qədər uzun vaxt aparacaq, buna görə də təmkin və nəzakət göstərməyə çalışmaq daha yaxşıdır. Vacib qərarlar verməməli və tələsik vədlər verməməlisiniz. Gün həm də yeni başlanğıclar üçün çox uyğun deyil. Ancaq gələcək üçün planlar qura, keçmiş səhvləri təhlil edə və gələcəkdə onlardan necə qaçmağın yollarını anlaya biləcəksiniz. Tərəzi bürcü. Vacib problemlərin həlli üçün gözəl gündür. İntuisiyanız kəskinləşəcək və onun göstərişləri son dərəcə uyğun olacaq. Bir çox tərəzilər gələcək işlərində onlara faydalı olacaq şeylər öyrənəcəklər. Ortaq işgüzar maraqlarınız olan insanlarla görüşməyiniz zərər vermir. Paylaşmaq və müzakirə etmək üçün bir şey tapacaqsınız. Günün sonunda emosiyaların öhdəsindən gəlmək çətinləşəcək. Bəzən toxunma və nəzakətsizliyə meyilli olacaqsınız, buna görə də başqaları ilə münaqişə ehtimalı var, ancaq ciddi mübahisələrə səbəb olmayacaq və kiçik fikir ayrılıqları tez həll edilə bilər. Əqrəb bürcü. Gün olduqca çətin başlayacaq, amma hər şey tez yaxşılaşacaq. Ola bilsin ki, emosiyalarınızın öhdəsindən gələ bilmirsiniz və yaxınlarınızı günahlandırmaqdan çəkinirsiniz. Əksər əqrəblər bəzi ev işləri görməlidirlər, bu onların müsbət əhval-ruhiyyəyə girməsinə kömək edəcək.
Ailə üzvləri yəqin ki, sizə məsləhət verməyə çalışacaq və bu həmişə uyğun olmaya bilər. Günün ikinci yarısı aktiv ünsiyyət və istirahət üçün mükəmməldir. Dostlarla görüşlər və ya romantik görüşlər çoxlu müsbət emosiyalar gətirəcək. Sonuna peşman olduğunuz pozulmuş münasibətləri bərpa etmək fürsəti yaranacaq. Oxatan bürcü. Enerji dolu, qətiyyətli və özünə inamlı olacaqsınız. Buna görə də uzun müddət öhdəsindən gəlməkdə tərəddüd etdiyiniz işlərin öhdəsindən belə gələ biləcəksiniz. Bir çox oxatanlar tez bir zamanda həyata keçiriləcək maraqlı planlarla çıxış edəcəklər. Tezliklə karyeranızda və ya biznesinizdə mühüm rol oynayacaq faydalı əlaqələr qurmaq fürsəti yaranacaq. Günün sonunda yorğunluq yığılacaq, ona görə də ciddi işlərlə məşğul olmamalı və əlavə iş yükü götürməməlisiniz. Mühüm söhbətlər üçün ən yaxşı vaxt deyil, lakin xoş bir şey etmək çox uyğun olardı. Oğlaq bürcü. Hər şey rəvan getməyəcək, amma tədricən hər şey yaxşılaşacaq. Bəzi kiçik uğursuzluqlar sizi əsəbləşdirəcək. Bir çox oğlaq ailə problemləri ilə üzləşəcək, lakin onlar kifayət qədər tez həll olunacaqlar. Yaxınlarınıza kömək etmək üçün öz işinizə ara verməli olacaqsınız. Bu, həmişə asan olmayacaq, amma münasibətlərinizə gözəl təsir edəcək. Özünüzü öyrənmək və öyrətmək üçün yaxşı vaxtdır. Qarşınızda bir çox əlverişli perspektivlər açılacaq, onları qaçırmamaq vacibdir. İstəsəniz, gələcək üçün yaxşı təməl yaradacaqsınız. Dolça bürcü. Gün qeyri-adi uğurlu olacaq, ona görə də anı qaçırmayın. Hər şeyi gözlədiyinizdən daha sürətli və asan edəcəksiniz. Ən cəsarətli planları belə həyata keçirmək imkanı olacaq. Bir çox dolçalar özlərini yeni işdə sınayacaq və ilk uğurlarına nail olacaqlar. Kömək və dəstək öz-özünə gələcək, o cümlədən gözləmədiyiniz insanlardan. Özünə inam istənilən gözlənilməz hadisələrin öhdəsindən gəlməyə imkan verəcək. Yaxın gələcəkdə gəlirinizi əhəmiyyətli dərəcədə artırmaq üçün bir yol tapacaqsınız və yaxın dostların məsləhətləri bu baxımdan çox faydalı olacaq. Balıqlar bürcü. Yalnız sağlam düşüncənizə həsəd apara bilərsiniz. Onun sayəsində bir çox ciddi məsələləri, o cümlədən sizə demək olar ki, ümidsiz görünənləri həll edəcəksiniz. Bir çox balıqlar maraqlı insanlarla tanış olacaqlar. Romantik bir hekayənin, uzun bir dostluğun və ya məhsuldar əməkdaşlığın başlaması tamamilə mümkündür. Günün ikinci yarısı ev işləri və yaxınlarınıza köməklik etmək üçün münasibdir. Bir çox vacib məsələləri müzakirə edəcək, uzun müddətdir davam edən ziddiyyətləri aydınlaşdıracaq və münasibətlərinizi əhəmiyyətli dərəcədə yaxşılaşdıracaqsınız. Həm işgüzar, həm də şəxsi qısa səfərlər üçün əla vaxtdır.